Bilirsiniz ki dünyada en meşhur trio Pavarotti, Domingo ve Carreras'tı. Ama bizim Kamecaz'ın öz meşhur triosu var. Karşılayın trio mantığına sizin alkışlarınızla Kamecaz sahnesinde. Kuraba her gün aynı şey, eynidi her şey. Her vaxtınız xeyir olsun əziz tamaşaçılar. Qarşınızda çıxış eləyir Trio Montana, Nadir, Seynur və mən Montana. Və sizin alqışlarımız ilə biz başladık. Ura Bakır, hər gün eyni şey, eynidir hər şey. Bakır. Dostlar, bu il Mahir Əmrəlini milli futbol yığmasına çağırmayıblar. İndi gəlin baxaq, Mahir Əmrəli öz evində. Ala qaqaş, mən niyə milliyə çağırmırlar? Mən nəyə nədim? Ekibə nə pis deyilədim? Pas da vururam, gol da vururam, asist eləyirəm, hər şey eləyirəm. Pas da verirəm, ala yaxşıdır. Ura Bakır, hər gün eyni şey, eynidir hər şey. Bakır, akşam üstü gəl şəhərdə görüşək. 20:00 Bakı metrosu. Her gün aynı şey, eynidir her şey. Bakır, akşam üstü gel şehirde görüşey. Her gün aynı şey, eynidir. Çok funksiyonlu olan telefon. Əlişqa, bir dənə bomba telefon almışam. Bilirsən nə qədər funksiyası var? Kalan qardaşım, cübbəcür funksiyaları var. Kalandı ki... Aa, qaqaş! Telefonuma baxma olar. Kalan funksiyası var qardaşım, nə görsənəsən? Her gün aynı şey, eynidir her şey. Dostlar, indi isə hamımızın sevdiyi absurda keçək. Zarafatçıl dinozavr. Ura Bakır, her gün aynı şey, eynidir her şey. Bakır, akşam üstü gel şəhərdə görüşək. Dostlar, evində akvaryum olan hər bir insan belə bir vəziyyətlə rastlaşıb. Seynur, Seynur, indi sənə bir dənə mırt görsədəcəm, bir dənə bax. Davay. Nadir, atıl dükəndə necə gülməl olur ala? Hə, edir. Ura Bakır, hər gün eyni şey, eynidir hər şey. Bakır, akşam üstü gəl şəhərdə görüşək. Görüşək. Hər gün eyni şey, eynidir hər şey. Bakır, imkan vermir bizdə bəy. Dostlar, hər bir ana bir sözlə öz oğlunu zombiyə döndərə bilər. Gəlin, baxaq. Davay, davay, iki nəfər var sağda. Mən neydi, mən neydi olar? Geçirəm, geçirəm mən. Nadir, geç şöyrəyə al. İmamı. Ura Bakır, her gün aynı şey, eynidir her şey. Bakır, akşam üstü gel şəhərdə görüşək. Görüşək, her gün aynı şey. Dostlar, 14 fevralda tısbahalar. Alo, hə Ayka, tısbağa istəyirsən, hə var burada tısbağa, götürürəm, götürürəm, davay. Gəl bura, mənim tısbağa. Dostlar, gəlin baxaq, yolu keçə bilməyən nənə. Tez bazar kötməliyəm, evə serialım başlayacaq. Tez bazar serialı çatmalıyam, gecə gecə. Bakır, her gün aynı şey, eynidir her şey. Bakır, akşam üstü gel şəhərdə görüşək. Klubda qıza podxod. Klub, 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 klub
Day day, bir de şekilla. Hanım, hanım, bir de tanış olma var sizden, ay hanım. Ura Bakır, her gün aynı şey, eynidir her şey. Bakır, akşam üstü gel şehirde görüşey. Zoo magazinde hadise. Ayka, tıspahanı daşla necə çaşdıra bilərdin, neysən, sən mənim canım. Yaxşı, neysən, dinlə, gəlmişsən o mağaza. İstəyirsən, sən bir dənə pişik alın, bazı belə şirin pişik istəyirsən. Pişik alergiyan var. Neysən, istəyirsən, sən ilan bir dənə, baxım, istəyirdin, qorxulu belə ilan olsun, hə? İstəyirsən bir dənə, ilan. Qorxursan ilandan. Neysən, istəyirsən, sənin kimi bazı belə doğuşan, şirin belə pişik doğuşan, baxım sənin üçün. Doğuşan da istəmirsən, nə istəyirsən? Yaxşı baba, dinən, dinən, alın sən, nə istəyirsən, dinən. Koala istəyirsən? Ay qız, mən sən koalanı Bakıdan aradan tapım, mən bilə bilərsən, Tayvanda sən tutur. Ayka, burada satıcının başı qaçır, bir dənə həll eləyim sən yığıram da. Qaqaş, nə olur, nə olur? Hər gün eyni şey, eynidir hər şey. Bakır, akşam üstü gəl şəhərdə görüşey. Kubinkada avtoservis. Dayday, salam, yorulmayasam. Və aleyküm salam. Maşın xarab olub, kömək eləyə bilərsən, bir baxardın da. Sal baxaq, sal baxaq, nə var? Problem ondadır ki, sala bilmirəm, bir maşın xarab olub, gətirə bilmirəm bura. Xot deyim bir dənə, bax da. Xotda baxım da, yaxşı xotda. Nə qaza verib, nə qaza verib? Odun, sof, söndür, söndür, söndür. Qaqa, deməli, sən prokvatkanı dəyişməlisən. Bir də ki, birinci ilə dördüncü sveçanı dəyişməlisən. Çox sol, da. Yandı, bir də təzinə xodda nəsə xoşuma gəlmədi. Bir də qaza bas. Oy, sof, söndür. Vay, gözlə görüm. Alva, qaqule, sən get, ağ ciyərvi də yoxla. Nəsə problem var, orada yavrum. Ura, Bakır, hər gün eyni şey, eynidir hər şey. Bakır, axşam üstü gəl şəhərdə görüşey. Görüşey, hər gün eyni şey, eynidir. Diskotekada. Xanım, Ayxan, sizlə tanış olmaq var. Bu klubda o qədər qəşən qızlar ola ola. Niyə mənə yaxınlaşdın ki? Bəlkə mən heç qəşən qızlar maraqlandırmır, hə? Vabşiyyətə mən qardaşımla gəlmişəm. İndi çağıracam onu. Kluba qardaşımla gəlmişsən? Qardaşım! Nə olub, nə olub, bu nə hərəkətlərdir? Sən kimsən, hə? Ay, mən kim... Mən eşlə, mən getdim. Ara görsən, bura gör. Yaxşıdır, yaxşı. Nağaçsa nə burada? Naharacım, qaqa, rəqs eləmək istəyirdim də, rəqs klubdayıq da, rəqs. Rəqs eləmək istəyirsən, bir yerdə rəqs eləyir. Eləyək də. Eləyək də.